Möhterem Prezidentimiz, Aile Başkomandanımız İlham Əliyev cənabları dünya liderlerinin heç də yani ölkəsi üçün, dövləti üçün heç bir şey etmədiyi bir dövrdə Möhterem Prezidentimiz daim insanlarımızı, əhalimizi, bizim gəncləri düşünür və bu cür açılışlarda gəlib iştirak edir. Bilirsiniz ki, Tərtərdə Olimp idman növlərinə maraq çoxdur. Boks idman növü rayonumuzda çox böyük geniş inkişaf edir və Olimp idman kompleksində boks idman növü üçün ayrıca bir otaq yaradır. Və eyni zamanda Tərtərdə, bilirsiniz ki, Tərtər çayı Tərtərdən keçsə də, lakin Tərtərdə heç bir insanımız üzgüçülüklə məşğul olması üçün heç bir şərait yox idi. Tərtərdə xalça emalı fabrikinin açılışını etdi, kənd yolunu, Puruç, Hüləvətli, Xoruzlu, Qaradağlı avtomobil yolunun açılışını etdi və bilirsiniz ki, son 5 ildə Möhtərəm Prezidentimizin diqqət qayğısından Tərtərdə 78 kilometr kəndlərarası yollar çəkilib, şəhərimizin küçələrinin demək olar ki, əksəriyyəti asfaltlanıb və bu sahədə də işlərimiz daha da davam etdiriləcəkdir. Mən bir daha, əziz gənclər, özümə bugün boş bildim ki, son zəng olaraq sizlə virtual qaydada son zəng tədbirini keçirdək. Bilirsiniz, bugün Tərtər rayonunun təhsil şöbəsi üzrə 856 nəfər 9-cu sinif üzrə, 593 nəfər 11-ci sinif üzrə orta məktəbdən bitirməsi üçün, yəni buraxılış imtihanlarına buraxılıb. Bilirsiniz, Nazirlər Kabinetinin operativ qərargahına uyğun olaraq şagirdlərimizin birinci rübdə aldıqları, yəni birinci yarım ildə verdiyi qiymətlər əsas götürülərək onların hamısı imtihanlara buraxılıb və mən bir daha sizlərin hər birini buraxılış imtihanlarına da qədər, əsasən də 11-ci gün şagirdlərimizi, məzunlarımızı, 2020-ci ilin məzunlarını rayon rəhbəri olaraq təbrik edirəm və bilirsiniz, artıq bir neçə ildir ki, Tərtər zəhmətkeşləri kənd təsərrüfatı məhsulu istehsalında birinci yerdədirlər. Mən sizi bir daha məzun olan bütün şagirdlərimizi, sizin valideynlərinizin, sizin əziyyətinizi çəkmiş, 11 il əziyyətinizi çəkmiş pedagoji kollektivin bütün üzvlərini təbrik edirəm. Uzun ömür, can sağlığı arz edirəm. Valideynlərinizin gözü aydın olsun. Və inşallah hər birinizi yəqin ki, pandemiya dövrü yekunlaşar. Ali məktəblərə qəbul olmanızı bir tör yox. İnşallah Allah qismət edir. Necə ki, həmşəki kimi sizdən əvvəlki illərdə ali məktəblərə qəbul olmuş məzunlarımızla görüş kimi təşkil edə bilərik. Və bilirsiniz ki, mən keçən il ali məktəblərə qəbul olmuş tələbələrə söz vermişdim ki, kim birinci semestrdə əlaçı olsa, mən həmin şagirdlərə öz əmək haqqımdan hər birinə 100 manat stipendiya verəcəm. Və mən həmin sözün üstündə durmuşam, yəqin ki, sizdən əvvəlki qutaran şagirdlərlə əlaqə sağlayırsınız, hansı ki, indiki tələbədirlər, 4 nəfər şagirdimizə mən hər ay öz əmək haqqımdan 100 manat stipendiya verirəm. Və bilərsiniz ki, həmin qərar qüvvədədir. İnşallah bu ildə ali məktəblərə qəbul olub. Semestr imtihanlarını əlaçı başa verib, əlaçı diplomu alan, əlaçı stipendiyası alan şagirdlərin hər birinə, əlaçı şagirdlərin hər birinə yəni 100 manat stipendiya verəcəyim. Yəni bu qüvvədə qalır. Mən bir daha sizlərin hər birini təbrik edirəm, bağrıma basıram, hər birinizə uğurlar arzu edirəm. İndi sizin hər birinizi dinləməyə hazıram. Sağ olun, minnətdarım. Mən Cəbir Kənd Hamasından məktəbində oxuyurdum. 11 sinif şagirdi. Razımından universitetə daxil olmasıdır. Bu gün də belə şey təşkil edirik ki, sizə öz minnətdarlığımı bildirirəm. Yəni, keçirməsək də, yəni keçirmiş kimi oldu. Yəni, öz təşəkkürümü bildirirəm sizə. Yəni, tüm məzunları da təbrik edirəm. Sağ olun. Gülay. Günay İbrahimli. Mən istəyirəm, mən ikəmdim. Mən sınav təbrik edirəm. Sağ ol. Əliyeva Nərmin. Mən də tutulur təbrik edirəm.
Tamam, Cənab başçı. Çok sağ olun diqqətiniz için. Bizi bu pandemiya şəraitində son zəngi evinizdə yalnız keçirməyinizə icazə vermədiniz. Özünüzdə daxil olmaqla bütün məzunlara uğurlar arzulayıram. İnşallah ki hər əriniz istədiyiniz universitetlərə daxil olar. İnşallah. Ziya Əyübzadə. Salam Cənab başçı. Mən pandemiya şəraitində bizi yalnız buraxmadığınız üçün sizə dərin minnətdarlığımı bildirirəm. Və özümə bütün 11-ci sinflərə abituriyent adını qutarıb tələbə adını qazanmağı diləyirəm. İnşallah. Həcər xanım. Salam, canım. Ekranın qarşısında yerləşən hər bir kəsi salamlayıram. Bu dünyada baş verən pandemiya əlaqədar karantin rejimə əsasında biz onlayn sistemi ilə son zərimizi keçirmək məcburiyyətində qaldıq. Şimdi karantin rejimin müddətində bizi diqqətimizə saxladığımız üçün mən sinif yoldaşlarım, 11-ci siniflər, direktorumuz, zal uşağımız və məktəbdə kollektiv istəyən müəllimlərimizin adına başda prezidentimizin başçısını və bu şəraiti bizə təşkil edən hər bir kəsə dərin minnətdarlığımı bildirirəm. Son zəmin müddətində bütün 11-ci sinifləri təbrik edirəm. Sizə minnətdarlığımı bildirirəm, sizin övladınızı təbrik edirəm. İnşallah tələbə adına qazanmaq hər birinizin qismətli olar. Təbrik edirəm. Hamınızı İlahə Məmmədova. Salam, cənab başçı. Bütün məzunlara uğurlar. Bütün məzunlara tələbə adına arzular edirəm. Rəşad Quliyev. Cənab başçı, siz də başda olmaqla hər birinizi salamlayıram. Tədbiri keçirilən və bizi diqqətində saxlayan hər bir kəsə çox sağ olun deyirəm. Bütün 11-ləri təbrik edirəm. İnşallah hər birimiz tələb adını qazanar. Çox sağ olun. Və Nərgiz xanımı dinləyə bilmədik, Atayeva. Nərgiz xanım. Mən də bütün mənzumatı təbrik edirəm. İnşallah hər birimiz tələb adını Zərifə Vaqifli. Hepinizi salamlayıram. Ben de bütün abituriyentlerimizi tələbə adını qazanmağı arzu edirəm. Mehrat, Əlizadə Mehrat. Salam cənab başçı. Baxmayaraq ki biz bu gün son dənizi online şəkildə keçirdik. Lakin burada sizin diqqət etməyiniz bizim üçün xoşdur. Bu iki 11-ci məzunlarımıza əcin ki, gəbiləcəyən ən yaxşı ən yaxşı arzum onlara tələbə adını qazanmaq olar. Çox sağ olun. Təbrik. Elçin Mən Mustafayev. Salam, mətəlisiniz. Mən İsmail Bəyir Çanı Tamatı Məktəbinin bütün kollektivindən hamını təbrik edirəm. İnşallah ki, məhsullar tələbə olar. İnşallah ki. İnşallah. İsmailzadə Tacirə. Əvvəla bütün məzunları salamlayıram. Son zəng münasibəti ilə bütün deməli, məzunları təbrik edirəm. Həmsinin sizi də bir valideyn kimi, məzun atası kimi təbrik edirəm. Buna görə yəni, bu son zəngdə bizi tək qoymadığınız üçün prezidentimizə, təhsil şöbəsinin müdürünə, həmçinin də sizə çox təşəkkürlərimi bildirirəm. Üzərimizdə əməyi olan müəllimlərimizə və direktor Masus müəllimə də özlərim minnətdarlığımı bildirirəm. Şəfəq Qəmbərova. Bugünkü son 4 günü münasibəti ilə hər birinizi təbrik edirəm. Arzum budur ki, hər birimiz universitet tələbəsi olaq. İnşallah. Şehzadə İranə. Salam cənab başçı. İlk öncə sizin xoş sözləriniz üçün sizə təşəkkürümü bildirirəm. Və şagirdlərə, məzun olanlara təbrik edirəm. İnşallah hamımız tez bir zamanda tələbə adını qazanarıq. Çox sağ olun. İnşallah. Əziz Ələsgərli. Salam cənab başçı. Bizə bu şərəfi yaratdığınız üçün sizə təşəkkür edirik. Bütün məzunlara uğurlar arzu edirəm. Sağ ol. Ümmətzadə Həmidə. Salam cənab başçı. İlk öncə diqqətinizə görə çox sağ olun. Başda sizin övladınız olmaqla bütün tələbə adı qazanan məzunlarınızı təbrik edirəm. İnşallah tələbə adı qazanaraq görüşlərdən birini sizlə canlı keçirir. İnşallah. Rızayeva Nərmin. Hər kəsinizə salam. Mən də son zəng münasibəti ilə bütün məzunları ürəkdən təbrik edirəm. İnşallah ali məktəbə sənət verən bütün abituriyentlər öz arzusuna çatar, tələbə adını qazanar. Məmmətli Ayşə.
Salam Cənab Başçı. Mən də bütün 11-ci siniflərin məzunları təbrik edirəm. İnşallah mən də daxil olmaqla hamımız ali məktəblərə qəbul olarak. İnşallah. Ələkbərli bir sual. Salam Cənab Başçı. Bütün məzunları təbrik edirəm. Ayten Zabbarzadə. Salam Cənab Başçı, 2 sayda məktəb sistemi məzunu Zabbarzadə Ayten. Sizin əhdəri Rabbi bizimlə bərabər virtual olaraq bu günü qeyd edirsiniz. Sizin evladınız başda olmaqla bütün 11-ciləri təbrik edirəm. Bu hafta direktorunuz Dilara müəllim olmaqla bütün müəllimlərinizə minnətdarım. Salam, hər vaxtınız xeyir. Səsim gəlir. Gəlir. Bütün əvvəla söz təşəkkürümü bildirirəm ki, bu gün son zəng günündə bizi yalnız qoymadınız. Bu gün münasibəti ilə bütün 11-ci siniflərə təbrik edirəm. Arzum budur ki, hər birimiz universitetdə qəbul olaq. Və inşallah universitetdə qəbul olun, bizi onlayn şəkildə yox, canlı canlı təbrik edərsiniz, canlı canlı yerə yığışlarıq. Sizə birinci təşəkkür edirəm ki, bugün bizə bu şəraiti yaratdınız. Bir də bütün məzunları təbrik edirəm. İnşallah ali məktəbə qəbul olaraq bizi onlayn yox, canlı şəkildə təbrik edirsiniz. Bir də üstünüzə əziyyət keçən bütün məzunlərə təşəkkür edirəm. Bu il həm də İkisaylı Orta Məktəbin direktoru Gülarə xanımın yubileyi olub, 50 yaş tamam olub. Mən icra hakimiyyətinin başçısı olaraq Sərəncan İmzaliyev Gülarə xanımı fəxri fərmanla təltif etmişəm. Gəlin elə hamımız bir yerdə Gülarə xanımı təbrik edəyək. Mənim üçün bir sürpriz oldu. Mən sizə böyük təşəkkürümü bildirirəm, cənab başçı. Mən demək istəyirəm ki, ilk öncə ölkə prezidentimizə minnətdarlığımı bildirirəm ki, bugünkü həqiqətən də pandemiya dövründə bizim Azərbaycan xalqımız xalqımızı qorudu, bu işdən biz uğurla çıxdıq, bu böhrandan biz uğurla çıxdıq. Sonra sizə özlərin təşəkkürümü bildirirəm ki, kollektivimiz adından, öz adından, həqiqətən də siz rayonumuzda böyük işlər gördünüz. Deyərdim ki, cəfakeşlik etdiniz biz Tərtər xalqı üçün, qorudunuz onları. Ona görə də bugün bizim Tərtərimizdə xəstələnən bu pandemiya yoluxan bir xəstəmiz yoxdur. Çox az bir miqdardadır, deyərdim ki, 0%-dədir. Mən bütün məzunlarımızı bağrıma basıram, onları ürəkdən təbrik edirəm, onlara xoş günlər arzu edirəm. Arzu edirəm ki, ali məktəbə sənət verən məzunlarımız böyük uğurlar qazansınlar, nailiyyətlər əldə etsinlər. Şagirdlər, əziz məzunlar, hamıda uğurlar arzu edirəm. Çox sağ olun, cənab başçı. Arzu Tapayeva. Salam cənab başçı, biz də xidmətdə yoxdur üçün öz şagirdlərimizə uğurlar arzulayırıq. Sizə bir absurddan əlavə, valideyn kimi uğurlar arzulayırıq. Övladınızın ali məktəbə qəbul olmasını arzulayırıq. Günə gün olsun ki, son zəngi məktəbdə keçirə bilmədilər. Son zəngi institutda girib ev yoxdur. Universitetin axırıncı kursunda son zəngi orada keçirsinlər. Eyni zamanda sizin övladınız da universitet tələbəsi olsun. Çox sağ olun, minnətdarıq. Azad müəllim. Bəzən başlayırız, mən də sizi salamlayıram. Sizi təbrik edirəm, Qızan Bayramın rəhbəri kimi, eyni zamanda bu valideyn kimi. Allah bütün ballarımızı salamat eləsin, bu pandemiyadan hamımız salamat çıxar. Məzunlarımıza da buraxılış imtihanında, eləcə də qəyin bu imtihanında uğurlar arzulayıram. Arzu edirəm ki, hər biri istədiyi ali məktəbə daxil olsun. Eyni zamanda hər bir vətənimizə, layiqli vətəndaş yetişsinlər. Və sizə də, ölkəliklərində təşəkkür edirik ki, hər bir şərait yaradır və hər bir söz deyilir. Doğrudan da günah edən dedik, adam kədərlənir. Yəni, özlənmişik ki, bu səhətən təlan keçirdək sizin iştirakını günah. Bu da bir qismətdir. Yəni ki, belə məsləhətdir. Hər birinin, uşaqlarımızın hər birini təbrik edirəm, uğurlar arzulayıram, başda sormanız. Sizə də can sağlığı arzulayıram ki, gələcəkdə canlı canlı baxıb, son zəngdə keçirək, tələbələrinin qəbul olmasını qeyd edirək və uğurlar qazanaq. Sağ olun, təşəkkür edirəm. Əziz məzunlarımız, sizi təbrik edirəm. Sizə uzun ömür, can sağlığı. Gələcək ali məktəblərə qəbul olmaqda böyük-böyük şanslar arz edirəm. Və icazənizlə, hamılıqla bütün rayonumuzun məzunlarını hamımız bir yerdə almışlayaq.
Hamınızı təbrik edirəm, bağırma basıram. Sağ olun.